qovurlar bunlar qucaqlamaqdan. Qucaqlamaqdan qovurlar məni. Necə qucaqlamışdınız elə? Ənə olur. Baha. Ənə olur. Ənə olur. Gəl bura. Qapısı da bürüdü geriyə. Yuxarı gəl bu tərəfə, deyə buraya, bura boşluqdur. Gəl bura boşluqdur, bura gəl. Mən düşmədim. Ay, mən düşmədim. Gəl, gəl, dur bura, dur burada. Yəni, belə edəcəm, çəkəcəm. Yəni, görmək, necə çəkin, video çəkirəm, belə yəni, hamımız düşsün, yəni, baxan. Çiç. Gedin idman dərsinizə. Sağ olun, sağ olun. Sağ olun, sağ olun.